Alo Qumru. Bayaqdan səni yığıram, telefonu niyə açmırsan? Nə oldu, çıxdınız xəstəxanadan? Hə, çıxdıq. Nə dedi həkim, əməliyyat haçandır? Hələ analizləri verdik, cavabları gözləyirik. Haçan çıxır ki cavablar? Sabah deyiblər. Çıxan kimi mənə də xəbər elə onda. Yaxşı. Gələcəksən? Hə, hə, mütləq, mütləq. Qədir. Ay Qədir. Qumru danışarıq da yığacam səni. Yaxşı. Qədir. Sən saqqalın ağarsın. Hara gedirsən özü belə? Həm telefonla danışa-danışa gəldim, çıxdım buralara. Çox o tərəflərə gedib eləmi? Oralar girdi. Sonra ayağın zadın batacaq. Ha, sən də rəhmətlik nəvəz, hara gedirəm deyirsən ora getmə. Gildi, gildi də batar təmizləyərik də. Hə, yox, yəni deyirəm, onu təmizləmək zülmdür. Özün də təzə qalxmısan da ayağa. Gəl gedək, gəl gedək, çay dəmləmişəm. Sən içəndən gəl, gəl, gəl. Yaxşı, keç gəl.